Allah bunu millete yaz. Allah bu millete hidayet milleti etsin. Milleti belə zəhərləyirlər. Bakı küçələrində səyyar süd satıcılarına süd alarkən ehtiyatlı olun. Çünki təbii saydığımız və alarkən tərəddüd etmədiyimiz bu südlərin tərkibləri də dəyişdirilir. Ortaya isə bu cür görüntülər çıxır. Baxın, bu da süd. Məhlədə gətirib satılan süddür. Təmiz süd aydın. Bala, alın qəbələ südünün deyil. Bu görün damatı necə fırıllaq gəlirlər. Görün damatı necə hilə gəlirlər. Süd belə mi olur? Bunu nə bilim nədir? Nəzi bilis gidi. İçin elə qat tacı. Ay, tədəcə al. İçin elə qatılır, mənim başım çıxmır. Un olsa belə olmaz axı. Kraxmaldır, nədə Allah verir. Hə, düz deyilsin, kraxmaldır yəqin. Südü boşaldanda gördüm ki, içindən yumru-yumru şeylər düşdü. Amma fərqinə varmadım ki, nədə olurlar. Oh, tədəcə. Biz bu şor da dəyir, süt sürüyü də dəyir, bu nədir? Suriyanda süt belə olmur axı. Suriyanda bəs mən deyirəm də, bu süt sürüyü də deyir. Vay ah, bunu millətə yaz. Allah bu millətə hidayət etsin. Milləti belə zəhərləyirlər. Ay, da. Yox, mən götürəm mənim atasını. Mən bundan bu Facebook-u yerləşdirərəm, bütün ictimaiyyətin diqqətini silərəm, baxarlar. Oy, vay, vay. Tamam, bu alan millət. Ehtiyatlı olun, alanda tanıdığınız, bildiyiniz adamlardan alın. Almadınız, mən şəhər mənbəyə məlum olmayan belə sütlərdən almayın. Baxın görün nə cümlədir.